Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Soy Production rəhbərlərindən olan Siyavuş Hüseynli bir neçə gün əvvəl avtomobil qəzasında dünyasını dəyişən əməkdar mədəniyyət işçisi Oqtay Əliyevin ölümündən danışıb. Axşam Nöqtası xəbər verir ki, səhər mərkəzi verilişində qonaq olan Siyavuş Hüseynli onun ürək əməliyyatı olunması məlumatlarını yalanlayıb. Dedilər, ürəyindən əməliyyat olunub. Yox, yalandır, sükan arxasında huşunu itirib, onunla da idarə etməni itirib. Onun nədən olduğu bilinmir. Bilinmir, infarkt olub, yoxsa damar tıxanıqlığıdır. Hazırda analizlər aparılır. Verilişdə qonaq olan xalq artisti Mübariz Tağıyevin deyirlər yuxu aparıb sözlərinə, rejissor yuxu olsaydı onu səsləyiblər, çağırıblar, oyanmayıb, oyanardı. Dilarə Əliyeva dedi ki, çağırdıq, amma huşu getmişdi. Düzgün cavabı həkimlər açıqlayacaqlar cavabını verib. Qeyd edək ki, Oqtay Əliyev avtomobil qəzasında dünyasını dəyişib. Onun həyat yoldaşı əməkdar artist Dilarə Əliyeva və xalq artisti Mehriban Zəki də həmin qəzada avtomobildə olub. Dilarə Əliyeva xəsarət almayıb, Mehriban Zəki isə hazırda xəstəxanada müalicə alır.